Azərbaycanla Atom Enerjisi üzrə Beynəlxalq Agentliyi mina təhdidi ilə mübarizədə nüvə texnologiyasının tətbiqi üzərində çalışır. Bu fikirləri Belçikada nüvə enerjisi sammitində Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Nüvə AEB ilə texniki əməkdaşlığın gələcək perspektivlərinə toxunan nazir bu istiqamətdə tamamlanma mərhələsində olan ölkə üzrə çərçivə proqramı çərçivə sənədinin əhəmiyyətindən danışıb. The inclusion of nuclear energy in the global stocktake. COP28 çərçivəsində qlobal dəyərləndirmə hesabatında nüvə enerjisinin istixana qazı emisiyalarını azaltmaq üçün üsullardan biri kimi əks olunması nüvədən təhlükəsiz istifadə istiqamətində göstərilən qlobal səylərin vacib nəticəsidir. Bu istiqamətdə Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin nüvə enerjisinin ətraf mühitə təsirlərini öyrənməyə yönələn fəaliyyət təqdirə layiqdir. Ölkəmiz üçün ən vacib çağırışlardan biri olan mina təhdidi ilə mübarizə sahəsində prioritetimiz nüvə enerjisindən istifadə imkanlarının araşdırılması zamanı nüvə təhlükəsizliyinə xüsusi diqqət etməkdir. COP29-a sədrliyimiz çərçivəsində iqlim dəyişikliyi ilə mübarizə sahəsində nüvə texnologiyalarından dinç məqsədlər üçün əlçatan istifadə naminə resursların cəlbinin təşviqi ilə yanaşı nüvə təhlükəsizliyi amilini ön planda saxlayacağıq.